Samux rayonunda bəslənən 24 min baş diri, 155 min baş xırda davardan və 22 min baş diri buynuzlu, 2500 baş takdırnaqlı heyvan peyvətlənməyə cəlb edilib. Dövlət Baytarlıq Xidməti tərəfindən aparılan profilaktik tədbirlər əsasən qarayara xəstəliyinin yayılmasının qarşısını almaq məqsədi daşıyır. Rayonda epizotik vəziyyəti stabil saxlamaq üçün ev itləri də quduzluq əleyhinə peyvənd olunur. Peyvəndlənmə aparılan təsərrüfatlarda eləcə də dezinfeksiya tədbirləri də görülür. Bizə böyük bir stimul verilibdir. Eyni ilə hər bir sahədə, əkində, agrolizinqdə, toxumçuluqda, kübrə verilməsində, sort heyvanların gətirilməsində bizə böyük kömək var, dəstək var. Biz bundan ruhlanaraq təsərrüfatımızı daha da genişləndiririk və bundan da böyük bir təsərrüfatlar yaratmağa biz həmişə qadirik.